Gülnare, buna eminsən? Lalə, mən dəqiq bilirəm, uşağım sağdır. Axı, biz artıq ora getmişdik, orada yox idi. Yoxsa uşağın başqa bir yerdə ola bilər. Onlar bizi aldatdılar. Mənim uşağım onlardadır, başa düşürsən, onlarda. Səni başa düşürəm, Gülnarə. Amma biz başqa neyiniyə bilərik? Yox, sən məni heç başa düşmürsən. Mən onda, onların evinə gedəndə uşaqlara verilən sıyıqdan gördüm. Gördüm, öz gözlərimlə gördüm. Nədir, indi gedib yenə yoxlamaq istəyirsən? Faydası olmayacaq. O qapını açmır ki. Gülnarə, sən nə fikirləşmisən? Gedib uşağımın qəbrini qazıb baxmaq lazımdır. Nə? Mən yalnız bu yolla Əlişirə həqiqəti sübut eləyə bilərəm. Gülnarə, sən neynədiyini bilmirsən. Yox, neynədiyimi gözəl bilirəm. Sən mənə kömək eləyəcəksən ya yox? Kömək eləyəcəksən ya yox? Onsuz da mən bu işi mütləq görəcəm. Əlbəttə kömək eləyəcəm. Amma biz ikimiz qəbri qaza bilmərik. Eşitmişəm ki, qəbir çox dərin qazılır. Ay Allah, bu sözləri demək belə adamın qorxudur. Bəlkə bir adam tapıb ona pulla qəbri qazdıraq. Məncə, buna heç kim razı olmayacaq. Onda mənə kim kömək eləyə bilər? Səncə o razı olar? Razı salarıq. Aha. Gülnarə, sən burada olacaqsan? Hə, hər şey yaxşıdır. Mən indi bir yerə dəyib gələcəm, yaxşı? Hə, yaxşı, get. Buradan heç yerə getmə, mən indi gəlirəm. Yaxşı ki, getdi. Kazımla rahat danışa biləcəyik. Sən onu niyə bura gətirmisən ki? Qaynanam tək gəlməyə qoymadı. Yanıma qoşub göndərdi. Mən heç nə başa düşmürəm. Nədir, mənlə zarafat edirsiniz? Yox, bu zarafat deyil. Xahiş edirəm, kömək ilə. İndi kömək istəyə biləcəyim başqa adamım yoxdur. Günara, səhv düşünürsən. Bunu ağlıma sığışdıra bilmirəm. Mən uşağım üçün hər şeyi hazıram. Sən bunu başa düşürsən? Bilirəm, amma bu axmaqlıq daxı. Bastırılmış körpəni necə qəbirdən çıxarmaq olar? Orada heç kim yoxdur. Ora heç kimi bastırmayıblar, bildin? Əgər sağdırsa, gedək uşağını axtaraq. Qəbirsanlıqda nə işimiz var? Mən axtaranda hamı məni dəli hesab eləyir. Yalandan deyirlər ki, uşağın ölüb. Xahiş eləyirəm, mənə kömək elə. Sadəcə qəbri qazıb... Gülnarə! Onun içində nə olduğunu bilsək, bəsdir. Sən nə danışırsan? Səncə bu belə asandı? Kazım, indi səndən başqa heç bir köməyimiz yoxdur. Xahiş eləyirəm, kömək elə, yalvarıram. Xahiş eləyirəm. Sən buna əminsən, Gülnarə? 100%. Düzünü desəm, mən heç getmək istəmirəm. Bu nə deməkdir? Günarə, heç mən də getmək istəmirəm. Yenə başladınız? Axı, biz bura kimi gəlmişik. Bəlkə bir də fikirləşəsən, Gülnarə. Bu çox qorxulu bir şeydir. Mən artıq hər şeyi ətraflı fikirləşib bura gəlmişəm. Bu iş heç xoşuma gəlmir. Həm də qanuna zidd axı. Yaxşı, bəsdir. Gəlirsən ya yox? Mən ruhlardan çox qorxuram, Gülnarə. Yaxşı, necə istəyirsiniz? Getməsəz də özüm gedəcəm. Belə eləmə, Gülnarə. Gəl ondansa qəbir qazanlarla danışaq. Lalə, onlar ümumiyyətlə razı olmayacaqlar. Həm də boş yerə bizə mane olacaqlar. Başa düşürsən? Gülnarə, belə eləmə də. Gülnarə, dayan. Serial Space televiziyasının sifarişi ilə dublaj olunub.